Mən çox təəssüf edirəm ki, bizim müxtəlif sosial media və ənənəvi mediada olan insanlarımız da yenə deyirəm, məsələn mahiyyətini qoyub, yəni bu boyda islahatı, bu qədər təhlili müəllimlər indi saat 6-ya qədər işdə qalacaq kimi təqdim etmək, yəni çox üzr istəyirəm də, yəni bilmirəm bunu hansı sözünü ifadə eləsəm daha düzdür, amma məsələnin mahiyyəti, nazirlik niyə görə müəllimlər saat 6-ya qədər işdə saxlasın? Yəni bu bir fikir söyləyəndə onun arxasında bir məntiqi də ortaya qoymaq lazımdır. Məntiq bundan da ibarət deyil ki, müəllimlər 6-ya qədər işdə qalacaq. Yox, biz deyir, müəllim olsa səhər saat 8-də işə başlayır da, müəyyən mənada, bəlkə də tez. Təklif budur ki, müəllim tam ştatlı müəllimdir deyəndə bu 30 və ya 36 saat, yəni tənzimləmə sənədi elə yoxdur, hüquqi baza yoxdur. Biz bunu 30-36 saat həftəlik iş yükü kimi görürük və deyir ki, bu müəllimin, yəni baxın bizə bu hansı imkanlar yaradır. A. Müəllim 18-24 saat dərs deyir. 18-24 saat dərsindən əlavə bir müəllim uşaqlar üçün nə edə bilər, məktəb üçün nə edə bilər, tədrisin keyfiyyətinin artırılması üçün nə edə bilərsə, yəni başqa müəllimin dərsini dinləyə bilər, ona tövsiyələr verə bilər, nisbətən verə bilər, əgər bu çox yaxşı müəllimdirsə. Uşaqların hansısa məktəbdən kənar fəaliyyəti ilə bağlı metodoloji tövsiyələr hazırlayıb, onu icra edə bilər. Azdırmı bizim müəllimlərimiz hansı ki, öz dərs saatlarından əlavə vaxtda uşaqlar üçün müsabiqə edirlər, uşaqları müxtəlif yarışlar aparırlar. Olimpiyadaya hazırlaşdırırlar. Olimpiyadaya hazırlaşdırırlar və yaxud məsələn söhbət yalnız riyaziyyat fizika müəllimindən gedir, axı məsələn bədən tərbiyə müəllimidir. Məktəbdə bir turnir eləyir, misal hansısa bir idmanın özü. Onun indi biz əmək haqqısını ödəyirikmi? Yox. Niyə? Çünki iş saatı yoxdur. Burada ödəyəcəyimi, bəli ödəyəcəyik və biz deyirik ki, əgər biz bu vaxtları ödəməyə başlayırıqsa, bu Azərbaycan təhsili üçün pisdir yoxsa yaxşıdır? Məncə yaxşıdır. Yəni təsvirinci sənət müəllimi hansısa sərgilər keçirdir, hansısa o sahədə istedadı olan uşaqlarla daha yaxşı işləmək üçün hansı bir fəaliyyətlər təklif edir və onları icra edir. Pisdirmi? Xeyr. Summativ testlər, valideynlərlə görüşlər. Baxın, bizim məktəbimizin, yenə deyirəm, müəllimi, bunu eləmək üçün suallar var ki, yaxşı, bəs müəllim bunu eləyəndə onun infrastrukturumuz var mı? Mən deyirəm, A, bəli, bizim 20 min müəllimimiz üçün infrastrukturumuz təbii ki var. B, bizim il yarım buradan 2030-cu ilə qədər də nə azına çox düz 5 il vaxtımız var. Biz ilə 50-100 məktəb tükən qurmuq, yəni 20 min müəllimə biz iş şəraiti yarada bilmərik, siz yəni bu boyda islahat eləyirik. Yəni bu mənada yenə də detallara əsas, təbii ki, infrastruktur yaradılmalıdır. Təbii ki, müəllim öz iş yeri ilə qürur duymalıdır, öz iş yerinə gəlməyə həvəsi olmalıdır. Məsələ bundan ibarətdir. Və sonda, yəni dediyim kimi, burada mən indi detallar burada yazılıb ki, əlavə olaraq dediyimiz, yəni müəllimdir, nümunə verirəm. Həmin məktəbdə tutaq ki, saatların 18 saatını buna veririk. O bir saat müəllimlər də qalır. Yəni bundan əvvəlki slayda siz zəhmət olmasa qayıtsaq, görürsünüz burada da qrafik olaraq da bizim də yəqin ki göstərəcəklər bizə. Baxın, yəni tam ştatlı müəllimlər hələ də müəllimlərin böyük əksəriyyətini təşkil eləmir bu modeldə. Bu bir pilotdur. Yəni biz deyirik heç olmasa 20 min müəllim. Yəni 110 min müəllimdən, 120 min müəllimdən, yəni 6 müəllimdən biri. Digərləri yenə sadə hesabı davam edir. Müəyyən. Niyə? Çünki axı biz bütün sistemi də, kiçik məktəbləri biz buna keçirdə bilməyəcəyik yəqin ki, söhbət böyük məktəblərdən gedir, say. Yəni bizim istədiyimiz budur ki, şərti olaraq da, məsələn, hansısa Bakının, Sumqayıtın, Gəncənin və yaxud digər bölgələrimizin böyük sayılı 500 nəfərdən çox olan məktəblərində bir nəfər fizika müəllimi, hansı ki, çox savadlıdır, öz işini bilir, artıq 2 dəfə sertifikatlaşmadan keçib və o razıdır ki, onun öz razılığı da çox önəmlidir. O istəyir ki, o səhər saat 8-dən şərti olaraq gün ortaya qədər, saat 4-ə qədərmi, 5-ə qədərmi, söhbət bunun 6-ya qədər olmasından getmir də. Həm dərsini desin, həm də həmin məktəbin ümumiyyətlə fizika tədrisinə bir məsuliyyət daşıyan adam olmalıdır. Bu fizika müəllimi olmalıdır. Yəni mahiyyət etibarilə A, müəllimlərin rifahının, əmək haqqısını qaldırmağın mən səmimi olaraq başqa yolunu görmürəm. B, bizim burada yanaşmamız bundan ibarətdir ki, bu müəllimin iş şəraitini yaxşılaşdıracaq, müəllim iş peşəsinin dəyişəcəkdir. Yəni bu, yenə bu məsələnin, yəni burada gözləntilərimiz də ondan ibarətdir ki, sonda tədrisin keyfiyyəti yaxşılaşacaq.